Salam, hər vaxtınız xeyir olsun. Yeni mənzil çəkib sizə təqdim edirik. Xırdalan şəhərində Heydər Parkı ilə üzbəyüz Abşeron City yaşayış kompleksində yeni tikili 16 mərtəbəli binanın 8-ci mərtəbəsində ümumi sahəsi 65 kvadrat metrdən ibarət. Orijinal 2 otaqlı mənzildir. Küncə mənzil deyil. Binada bütün kommunallar mövcuddur və tam yaşayışlı binadır. Kompleksdə sənəd müqavilədir. Bəzi binaların kupçası verilib. Bu binalar yeni tikildiyinə görə hələ ki kupçalaşmayıb, amma tam etibarlı və güvənilir şirkətlərdən biridir Abşeron City. Hal-hazırda sənədi müqavilədir. Qeyd etdim və sənədləşmə qiymətə daxildir. Satıcı tərəfindən sənədləşmə xərci qarşılanır. Mənzildə metlaq olan hər bir yer isti döşəmədir. Qiymət açıqlama bölməsinə qeyd ediləcək. Bütün otaqların özü müstəqil pəncərəsi var. Burada yataq otağı yerləşir. Və mətbəx. Mətbəxdən eyvana da çıxış var. Yalnız nağd pula satılır. Ətraflı kanalımıza abunə olub bizi Instagram və TikTok səhifələrimizdə izləyə bilərsiniz. Satışda əmlakınız varsa bizə müraciət edə bilərsiniz. Ən qısa müddətdə satışına yardımcı ola bilərik. Bu günə bu qədər. Təşəkkürlər. Sağ olun.